Son günlər Beynəlxalq Bankın İdarə Heyətinin sabiq sədri məhkəmənin hökmü ilə 15 il azadlıqdan məhrum edilmiş Cahangir Hacıyevin adı yenidən mətbuatın gündəmindədir. Yerli mətbuatda onun haqqında məlumatları Bakıdan çıxma yasağı qorulan bacısı tirajlayır. Hacıyevin bacısı bu günlərdə iddia edib ki, qardaşı ona yeni ittiham verilməsinə etiraz edərək aclıq aksiyası keçirir, amma onunla vəkilləri görüşə bilmir. Üstəlik, doğmaları ilə telefonla danışmaq yasağı qoyulub. Penitensiar xidmət isə bu iddiaları təkzib edir. Qeyd edək ki, rəsmi şəkildə Hacıyeva hansı maddələrlə yeni ittiham verildiyi açıqlanmayıb. Amma bacısının iddiasına görə söhbət Beynəlxalq Bankın Moskva filialındakı küllü miqdarda yeyintilərdən gedir. Bu arada isə Hacıyeva birbaşa aid olan sensasyon xəbər yayılıb. Bu dəfə isə Britaniyada. Çirkli pulların yuyulmasına qarşı mübarizə qanunu çərçivəsində məhkəmə həbsdəki bankirin xanımı Zamirə Hacıyevanın Londonda dəyəri 28,5 milyon dollar olan elit malikanəsini müsadirə etmək barədə qərar çıxarıb. Belə ki, məhkəmə prosesində Hacıyevanın vəkilləri həmin daşınmaz əmlakın qanuni şəkildə əldə edilmiş gəlirlər hesabına alındığını sübut edə bilməyiblər. Britaniyanın mütəşəkkil cinayətkarlıqla mübarizə ofisi artıq bəyan edib ki, Hacıyeva əlinin Beynəlxalq Bankdan çıxardığı pullar hesabına özünə Londonda iki daşınmaz əmlak alıb. Qeyd edək ki, Azərbaycanda Zamirə Hacıyeva barəsində həbs qərarı 2016-cı ilin iyunun 1-də çıxarılıb və beynəlxalq axtarışa verilib. Cahangir Hacıyevin həyat yoldaşının barəsində həbs qəti imkan tədbirini Nərmanov rayon məhkəməsi çıxarıb. Hacıyevaya qarşı Cinayət Məcəlləsinin 179.1.2 və 179.1.3 maddələri ilə ittiham irəli sürülüb. Hacıyevin arvadı 2009-2015-ci illərdə plastik kartlarla Azərbaycan ərazisində və bir çox xarici ölkələrdə olan bankomatlardan Beynəlxalq Bankdan 13,5 milyon dollar, 2,8 milyon avro və 4 milyon manat pul çıxarıb. Bu pullar Cahangir Hacıyevin arvadı və ailə üzvləri üçün təyyarə biletinin və qızıl zinət əşyalarının alınmasına, təhsil haqlarının ödənilməsinə, Avropanın dəbdəbəli istirahət mərkəzlərində dincəlməyə, gözəllik salonlarında göstərilən xidmətlərə, restoranlara və digər şəxsi məqsədlərə xərclənib. Zamirə Hacıyeva barədə məhkəmə qərarından o da məlum olur ki, bankir arvadı xeyli müddət əvvəl 5 noyabr 2014-cü ildən Bakını tərk edib və bir daha Azərbaycana qayıtmayıb. Cahangir Hacıyevin məhkəmə prosesinin birində sabiq bankirin vəkili Aqil Layıcov bu işlə bağlı sensasiyon açıqlama vermişdi. Vəkil bildirmişdi ki, Zamirə Hacıyevanın ölkəyə gətirilməsi üçün xüsusi əməliyyat qrupu Londona göndərilib. Layıcov iddia etmişdi ki, əməliyyat qrupu Zamirə Hacıyevanı Britaniya hökumətindən alıb gətirə bilməyib. Məlumata görə, Azərbaycanla Birləşmiş Krallıq arasında hüquqi yardımlaşma barədə rəsmi əməkdaşlıq müqaviləsi yoxdur və bu səbəbdən də Zamirə Hacıyevanın həbsi və ekstradisiyası mümkün olmur. Bu, Böyük Britaniyada çirkli pulların yuyulmasına qarşı mübarizə qanunu çərçivəsində xarici vətəndaşlar tərəfindən korrupsiya yolu ilə əldə edilmiş əmlakın müsadirəsinə dair ilk qərardır. Amma sonu olmaya bilər, çünki adları korrupsiyada hallanan bəzi azərbaycanlı oliqarxların və iş adamlarının da Londonda dəyəri milyonlara aşan malikanələrinin olması sir deyil.